İxlasa bir çox təriflər veriblər, lakin İmam İbn Qeym Rahimahullah deməli, bir çox kitablarında deyir, bunu Mədəris-Səlikində deyir, İxlas, yadda saxlayın, qısa və dəqiq. İtaətdə, Allaha edilən itaətdə qəsd Allah olsun. Allaha edilən itaətdə qəsd Allah olsun. Deməli, qardaşım, yaxınlaşmırsan Allaha. İxlas nədir? Yaxınlaşmırsan Allaha. Tapdıq, əmirdir. İbadətdir. İstər əmir vacib olsun, istər əmir müstəhəb olsun. Bu ibadətdir, bildim ibadətdir. İxlaslı olmaq istəyirəm. Nə etməliyəm? Qəsdin onu icra etməkdə. Sən icra edəcəksən axı indi. Tapmısan nədir ibadət? Görmüsən, hə? Nədir ibadət? İndi mən onu imtisal eləyirəm. Düzdür? Yerinə yetirmək istəyirəm. Necə ixlaslı olum? Bax, burada qəsdin birbaşa Allah olsun. Arada qarışıq. Heç nə olmasın. Başqası başqasına görə, başqası araya girməsin. Ora qəsdinə qarışmasın. Yəni, əməlində yalnız onu güdəsən. Onun rizasını güdəsən. Qəsdin o olsun. Yəni, onun rizasından başqa heç nə güdməyəsən, bu ixlasdır. Əgər güddünsə, məqsəd, qəsdin başqa bir şey də olsa, deməli, sən ibadətdə muxlis deyilsən. İbadətdə muxlis deyilsən. Allah bizdən ibadət etməyimizi istəyir, yalnız ixlaslı ibadət etməyimizi istəyir. Əks halda o ibadət qəbul olmur, rədd olunur, ibadət sayılmır. Əgər ixlaslı deyilsə. Allah subhanəhu və təala Quranda buyurur, وَمَا أُمِرُوا إِلَّا لِيَعْبُدُ اللّٰهَ مُخْلِسًا لَهُ الدِّين. Onlara əmr olundu ki, ibadəti necə etsinlər? Qardaş, sənə əmr olunub. İbadəti bax, belə etməlisən sən. Necə? Muxlisan ləhu. Saf, xalis, tərtəmiz onun üçün. Qəsd, yəni, o olsun. Qul inni umirtu ən əbudallaha muxlisan ləhu din. De, mənə əmr olundu ki, Deyə mənə əmr olundu ki, nə deməkdir bu? Allah Cəllə Cəlaluhu, Muhammed sallallahu aleyhi və səlləmə deyir ki, ey Muhammed, dey onlara. Deyən ki, mənə əmr olundu ki, ən əbud Allaha, mən Allaha ibadət edim. Necə? Muxlisan ləhu, din, xalis, tərtəmiz, saf. Qarışmasın heçinə. Yəni, ibadətdə qəsdim yalnız o olsun. Başqa şey olmasın. Dünyanı qəsd edirsən ibadətdə. Namaz qılırsan, dünyanı qəsd edirsən. Azan verirsən, dünyanı qəsd edirsən. Maaşdır, filandır, insanlar rizasıdır. Oruç tutursan, insanların mənfəətini, dünya mənfəətini qəsd edirsən. Bu ixlasdır. Bu xələldir, bu zərərdir ixlası. Bu deyil yəni. Hənif dini bu deyil, İsmail. Aydın oldu axı. Hənif dini bu deyil, bu ziddir yəni. Hənif dini, ən təəbudallaha vəhdəhu muxlisan ləhu əd-din.